Bu lift şəklidir, sirdə deyil. Mən bir mərtəbə çıxmaq üçün liftdən istifadə edəndə özümü günahkar hiss edirəm. Ona görə də liftdən çıxanda yalandan ağ sayıram. Bu piramidada olan açıqçalardan biridir. Son 10 ildə dünyanın hər tərəfindən naməlum adamlar öz sirlərini Vaşinqton yaxınlığında yerləşən Maryland ştatının Germantown şəhərində yaşayan Frank Werne ilə bölüşürlər. Onlar bunu açıqca vasitəsilə edirlər. Və bu post-secret adlı olanan layihənin bir hissəsidir. Post-secret is an art project. Post-secret in bir sənət layihəsidir. Mən buna 10 il əvvəl başlamışam. Dünyanın hər yerindən tanımadığım insanları özlərinin ən gizli, heç kimlə bölüşmədikləri və gərçək sirlərini mənə açıqca vasitəsilə yazmalarına çağırmışam və onlardan bunu anonim şəkildə evimə poçla göndərmələrini istəmişəm. Frank Hazer də 1 milyondan çox sirrə sahibdir. Bu sadəcə açıqca vasitəsi ilə deyil. E-mail və jism vasitəsi ilə də gəlir. Boy... Hədin bazar günə Frank 10-silə seçərək post secret vebsaytına yerləşdirir. Həmin qəbul edilən məxfi düşüncə Frank üçün yeni kəşfdir və o bunu insanların həyatına nəzər salmaq kimi görür. Into... Mən sizə qadağan olunmuş şəhərimə daxil olmağa icazə verəcəyəm. Mən bunu birinin özündə güc toplayıb qəlbini duyğusal etməsi kimi görürəm. Layihənin məqsədi insanlar üçün sirlərini bölüşəcək təhlükəsiz məkan yaratmaqdır. I was struggling with secrets in my own life. Mən öz sirlərimlə həyatda əziyyət çəkirdim. Təhlükəsiz məkan qurub başqalarının öz sirlərini mənimlə mühakiməsiz məxfi bölüşməsi. Düşünürəm ki, bu məkana onların ehtiyac hiss etdikləri qədər mənim də ehtiyacım var. Just as much as they did. Frank topla dağ sirlərinin çoxuna 6 kitabda çap edib. Bəs öz sirləri Hə kitabda özünün bir sirri də var. Pastellon Erik Persson 3 ildə minlərlə açıqca paylaşıb. Frank mənə öz kitablarından ikisini verib. Mən də onların hamısını oxumuşam. Mənim ailəm də onları gözdən keçirib. Kitab qiyamətdir. Lahiya Frankın sirri olub. Onun xanımı birinci kitab çap olunmayanadək bundan xəbər tutmayıb. The publisher actually called me and çapı çapədən mənə zəng gəlldi və dedi ki, evin ünvanı kitabda olacaq. Mən yox dedim, o isə hə dedi. Bu müqavilədə yazılıb və mən yox, ola bilməz dedim. Bu mənim üçün həqiqətən də xoş deyildi. Sirlər insanın hisslərinə təsir edir. Onlardan bəziləri hətta intihar etmək haqqındadır. Bəziləri isə insana kömək edəcək dərəcədədir. Trump və Post Sekret icması intiharla mübarizə aparmaq üçün 1 milyon dollar vəsait toplayıblar. Vaşinqtondan anaif Ərəjov, Amerikanın səsi.